Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Belarus qoşunları Ukraynanın Çernigov vilayətinə daxil olub. Yeniyavaz.com xəbər verir ki, Şimal Müdafiə Qüvvələrinin regional idarəsinin nümayəndəsi Vitali Kirilov bu barədə məlumatı təsdiqləyib. Mikhailo Kotsubinski kəndinin yerli sakinlərinin sözlərinə görə saat 11:30-da 33 texnikadan ibarət Belarus kolonu keçib. Onlardan 11-i isə qrad olub. Bildirilir ki, kolon Sabina və yaxud Pakul kəndləri istiqamətində gedib. Ukrayna bayraqlarla vurulan Rusiyanın hərbi texnikalarının yeni görüntülərini yayıb. Die Az Ukrayna mətbuatına istinadən xəbər verir ki, Kiyevə doğru irəliyən hərbi texnika bayraqlar puaları ilə zərərsizləşdirilib. Bu barədə Ukraynanın Daxili İşlər Nazirliyinin keçmiş müavini Anton Girashenko bildirib. Bayraqlar piki həmişə ürəkaçan kadrlar çəkir deyə Girashenko qeyd edib.